Salam əziz dostlar, xoş gördük sizləri. Dostlar, bugün sizlərə çox əla bir təklif var. Təklif əşyalı mənzildən gedir. Avpark yaşayış kompleksində qazlı yaşayışlı binada 2-ci mərtəbədə 50 kvadrat metrdən ibarət əşyalı mənzil təcili satılır. Qiymət də yaxşı qiymətli, giriş qapısıdır bura gördüyünüz kimi. Girişdə sağda evin sanitar qovuşağı yerləşir, təmirlidir. Aksesuarlar da təsis olunub. Dostlar, siz öz mülklərinizin, əmlaklarınızın alışında və satışında bizə müraciət edin. Biz sizlərə köməkliyi göstərək. Bax, burada da gördüyünüz bax, bütün əşyalar divandır, stol, stuldur. Hər biri evdə qalacaq. Hazır kombi sistemi var. Evdən yalnız elektronika çıxacaq. Başqa heç nə. Hər bir şey evdə qalacaq. Elektronikadan başqa bütün əşyalar evdə qalır. Nə görürsünüzsə. Burada evin mətbəx hissəsi. Mətbəxdən eyvana çıxış var. Bax, belə bir mətbəx mebeli də quraşdırılıb. Qiymət 55.000 manatdır. Real alıcılara əlbəttə ki, endirim də mümkündür. Burada evin kombi sistemi bax, yığılan yerdir. Şkaf, balka, qladovka kimi bax, belə bir yer yığılıb. Eyvan hissəsidir, bax bura. Bir də yataq otağına, yataq otağı ilə sizi tanış edeyim. Yataq otağında da belə deyək, uşaq bax, kravatı gördüyünüz o çıxacaq. Başqa heç nə. Qalan əşyaların hər biri qalacaq. Dostlar, ev bundan ibarət. Ətraflı məlumat üçün əlaqə saxlayın. Siz də öz mülklərinizin əmlak işlərində bizə müraciət edin. Sizlərə köməkliyi göstərək. Ev bundan ibarətdir. Sağ olun, salamat qalın.